Azərbaycan Demokratiya və Rifah Partiyasının həbsdə olan sədri Quba Dibadoğluna əlavə ittiham verilib. Qafqaz İnfo'nun məlumatına görə ona qarşı cinayət məcəlləsinin 167.3.1-ci dini ekstremist materialları hazırlama, saxlama və yayma maddəsi ilə yeni ittiham irəli sürülüb. Məlumatı İbadoğlunun vəkili Zibeydə Sadıqova təsdiq edib. İş üzrə ibtidai istintaq davam edir. Qeyd edək ki, Quba Dibadoğlu ötən ay Nərimanov rayon məhkəməsinin qərarı ilə barəsində 3 ay 26 gün müddətinə həbs qətimkan tədbiri seçilib.